8 Mart Qadınlar Bayramı münasibətilə bütün müəllimələrimi və bütün Azərbaycan müəllimələrini təbrik edirəm. Müəllim gözləri coşqun bir ümman, nur olub səpilib həyat yoluna. Müəllim ürəyi yanır hər zaman, arzular qızınır yanar oduna. Müəllim ürəyi yanır hər zaman, arzular qızınır yanar oduna. Müəllim bağbandır elə bağban ki, hər gül göncəsində bir ömür yaşar. Müəllim loğmandır elə loğman ki, səsində sözündə min bir məlhəm var. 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 Müəllim şairdi yetirmələri, onun ən mənalı şeirləridir. Müəllim bəstəkar şagirdləri isə onun qəlb oxşayan nəğmələridir. Müəllim bəstəkar şagirdləri isə onun qəlb oxşayan nəğmələridir. Müəllim hər kəsə qiymət versə də, onun əməyinin qiyməti yoxdur. Dünyada bir insan varmı görəsən? Dünyada bir insan varmı görəsən? Ömründə müəllim zəhməti yoxdur. Ay, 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 ay.